Ukraynaya nəzər yetirəcəyik. Təbii ki, bilirsiniz ki, Ukrayna-Rusiya hücumu nəticəsində başlayan Ukrayna müharibəsi artıq 9 aydan da çox davam edir və davam edən bu müharibə fonunda Birləşmiş Ştatlar və Rusiya münasibətlərinin kəskinləşməsini biz müşahidə edirik. Son olaraq rəsmi Vaşinqton Rusiyanı terrorçu dövlət kimi tanıyacağını açıqladı. Xarici İşlər Naziri, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə nüvə güclərinin birbaşa toqquşmasına zəmin yaradılır deyərək Birləşmiş Ştatlar və NATO-nu müharibəyə təşviq etməkdə ittiham etdi. Türkiyə prezidenti Prezidentin sözcüsündən də açıqlama gəldi ötən gün. İbrahim Kalın Rusiya ilə Qərb arasında yeni soyuq müharibə başladığına dair açıqlama verdi və bu gündəmin əsas xəbərini çevirmiş oldu. Bəs həqiqətən Ağ Ev və Kreml arasında soyuq müharibə mi başlayıb? Yeni savaş hansı tərəflər üçün səmərəli olacaq? Sualların cavabı indi təqdim edəcəyimiz sujetdə. İzləyək. Biden administrasiyası Konqreslə Rusiyanın terrorçu dövlət kimi tanınmasına imkan verən qanun layihəsinin üzərində işləyir. NATO-nun parlament assambleyası isə ötən ayın sonlarında Rusiya rejimini terrorçu dövlət kimi təsdiqləyib. Bunlar ona görə baş verir ki, rəsmi Vaşinqton Putin hakimiyyətinin Ukraynaya qarşı müharibəyə son qoymaq üçün sülh danışıqlarında maraqlı olmadığı düşüncəsindədir. Bu səbəbdən diplomatiya ilə proseslərin nəticələnəcəyinə inanmayan Ağ Ev sərt ritorikasını inkişaf etdirir. Rusiyada Birləşmiş Ştatları müharibənin səbəbkarı kimi görür. Hətta ölkə başçısı Joe Biden'ə rişxətlər yağdırılır. Bütün bunlar isə iki nəhəng nüvə dövləti arasındakı münasibətlərin ən gərgin mərhələyə qədəm qoymasından xəbər verir. Müqayisə etməli olsaq, soyuq müharibə zamanı belə Birləşmiş Ştatlar və SSRİ liderləri bir-birlərini nə qədər sərt şəkildə ittiham etsələr də, rəqibə qarşı bu cür ağır ifadələr işlətməkdən çəkinmiş və hətta ən çətin anlarda belə dialoq qurmağa cəhd göstərmişdilər. Amma indi vəziyyət fərqlidir. Məhz Kremlin mətbuat katibi Dmitri Peskov iki ölkə arasındakı münasibətlərin soyuq müharibə dövründəkindən də pis olduğunu etiraf edir. Tərəflərin bir-birinə qarşı açıqlamaları görünür, qoca qitədə də soyuq müharibə təsiri bağışlayır ki, Fransa prezidenti Avropanın ikili arasındakı soyuq savaşda yer almamalı olduğunda təkid edir. Türkiyə prezidentinin sözçüsü İbrahim Kalın da Ukrayna məsələsinin Rusiya ilə Qərb arasında yeni soyuq müharibəyə səbəb olduğunu deyərək, problemin həllində ölkəsinin roluna diqqət çəkir. Artıq bütün tərəflərin soyuq savaş adlandırmaqdan çəkinmədiyi proseslər simmetrik və ya hibrid müharibə kimi başqa üsullarla davam etdirilə bilər. Hibrid savaşın siqnalları da verilib. Hazırda tərəflərin bir-birinə qarşı informasiya müharibəsini şiddətləndirməsi müşahidə olunur. Bu isə növbəti mərhələdə soyuq müharibənin daha da kəskinləşəcəyinə işarə edir. Yeni dünya nizamı fonunda soyuq müharibənin daha da kəskin hal alacağı istisna edilmir və Balkanlarda, həmçinin yaxın şərqdə Şərqi Avropada müharibə ocaqlarının baş qaldırmasını nəticələnə bilər və Rusiya ilə kollektiv qərb başda abuş olmaqla həmçinin prosesdə NATO-da Rusiyaya qarşı total hücumları davam etdirəcəklər. Rusiyanın kiçik bir regional ölkə olması istiqamətində Rusiya sanksiyaları daha da dərinləşdirəcəklər. Soyuq müharibə nə qədər üçüncü tərəflərdə narahatlığa səbəb olsa da, həm Birləşmiş Ştatlar, həm də Rusiya bu məsələdə maraqlıdır. Rəsmi Moskva bununla 90-cı illərdə başa çatmış soyuq müharibənin nəticələrini dəyişməyi hədəfləyir. Çünki o zamandan etibarən daha çox regional güc kimi ortaya çıxır. Bu isə qlobal gücə çevrilməsinə maneə yaradır. Eyni zamanda 1-ci soyuq müharibədən sonra formalaşan tək qütblü dünya sistemi Birləşmiş Ştatlara sərf edirdi. Lakin 2010-cu ildən sonra xüsusilə Çinin güclənməsi ilə bu sistemə ciddi təhdidlər yarandı. Görünür, bu təhlükələrlə mübarizə aparmaq üçün Vaşinqtona yeni soyuq savaş lazımdır. Sözsüz ki, indiki vəziyyətdə müharibədə qarşı tərəfin Pekin yox, Moskva olması Biden hökuməti üçün sərfəlidir. Digər tərəfdən, Avropanı, yəni Qərb cəbhəsini Birləşmiş Ştatların altında toplamaq üçün Çin təhlükəsi kifayət deyil. Amma davam edən müharibə fonunda Rusiya bütün Qərbi bir tərəfdə birləşdirə bilir. Rusiya ümumiyyətlə əvvəldən azad və demokratik dünya prinsiplərinə yəni heç vaxt yaxın durmayıb. Onlar daha çox imperiya maraqları açıq formada öz əksini tapır. Və Rusiya üçün yeni rol, yəni tiranlıq rolu, tiraner rolu məqbul görünür. Rusiya bununla həm ən azından mövcud olduğu coğrafiyada, xüsusən keçmiş SSR coğrafiyasında öz təsir imkanlarını qoruyub saxlaya bilir. Və ən azı ikinci qütb kimi qəbul edilməsə belə yeni dünya gücü kimi
qəbul edilməsi belə imkanları var. Ağ ev üçün Rusiya Çinə nisbətən optimal variant hesab olunsa da, Vaşinqtonun əsas strateji rəqibi olan Pekini məhdudlaşdırmaq məqsədindən əl çəkməsi mümkün görünmür. Bu da hazırki böyük güc rəqabətinin getdikcə daha çox iki cəbhəli yeni soyuq müharibə şəklində formalaşdığına işarə edir. Qərb Ukraynada Rusiyanı məğlub etməkdə israrlı olduğu üçün soyuq müharibənin birinci cəbhəsi dərinləşib. Belə olan halda ikinci cəbhə, yəni Çin seçimi kritikləşir. Ağ evin əsas rəqibi də məhz Pekindir. Buna görə də bu variantı görməzdən gəlməyəcək. Amma nisbətən zəif hesab etdiyi Moskvaya qarşı belə dəqiq nəticə əldə etməsi qeyri-müəyyəndir. Bir çox regional güclər, o cümlədən Çin və Hindistan, Rusiyaya sanksiyalarda iştirak etmir. Bunu nəzərə alsaq deyə bilərik ki, Vaşinqtonun iki qat soyuq müharibə aparması real deyil. Buna görə də Biden administrasiyası hazırda Pekinlə əlaqələrdə diqqətli olmalıdır. Hazırda təkcə ekspertlər yox, Birləşmiş Ştatlar daxilində bir çox siyasətçi də Biden administrasiyasına həm Rusiya, həm də Çinlə iki qat soyuq müharibə səhvinə yol verməmək barədə çağırışlar edir. Çünki bu tendensiya hərbi xərclərin xeyli artmasına, qlobal iqtisadiyyatı çətin vəziyyətə salacaq, böyük qeyri-müəyyənliyə gətirib çıxara və Birləşmiş Ştatları yenidən strukturlaşma məqsədindən yayındıra bilər. Görünür, hökumət də Pekinlə münasibətləri tamamilə soyutmaqdan yana deyillər. Qısa zaman öncə Joe Bidenin Çin sədri Xi Jinpinglə görüşündə tərəflər arasında yeni soyuq müharibə olmayacaq bəyanatı buna ritorikaya xidmət edir. Yəni, Kremlinlə diplomatiya səylərinə son verən Vaşinqton hökuməti Çinlə dialoq mexanizminin yaradılmasının tərəfdarıdır.